Əsaslı təmirdən sonra Bakı funikulyoru artıq 6 aydır ki pulsuz fəaliyyət göstərir. Bəs şəhər sakinləri necə? Bundan xəbərləri var mı? Bəzi sakinlərin funikulyorun gedişi haqqının qiymətini bilməməsi bir yana, hətta ona qiymət biçənlər də var. Məsələn, müsahibimiz Abbas kişi kimi. Abbas kişiyə funikulyorda gedişin havayı olması ilə bağlı xəbərdarlıq etdik. Cavabı həmişə güzəşt istəyən sakinlər. Məli, bu ödəniş haqqı adi nəqliyyat vasitəsindən seçilməlidir. Məsələn, 1 manat, 2 manat belə olmalıdır. Hal-hazırda bilmirsiniz də neçədir? Bilmirəm, yox. Neçədirsə? Ya, düzdüydü. Ya. Böyle güzel bu öyle bunu tam aşağı gezme çok kıymetlidir burada. Nəqliyyat vasitəsi. Elə sakinlər də var ki, təmirdən sonra funikulyordan ilk dəfə istifadə edirlər. Onlar da funikulyorun qapısına yaxınlaşana qədər gediş haqqının olub olmaması ilə bağlı Yo, birinci dəfədir uşaqları gətirmişik. Ümumiyyətlə təmirdən sonra da əvvəl istifadə eləməmisiniz? Yox, eləməmişəm sizin. Ümumiyyətlə məlumatınız var qiyməti ilə bağlı? Biraz bundan qabaq yaxınlaşmışdıq. Dedilər hələlik təmir gedir, pulsuzdur. Yo, birinci səfərdir. Ümumiyyətlə təmirdən əvvəl istifadə eləməmisiniz? Təmirdən əvvəl qabaq olubdur. İndi yaxşıdır, xoşuma gəldi. Görkəmi də, dizaynı da yaxşıdır. Bura gələnə qədər pulsuz olduğunu bilirdiniz? Xeyr. Orada yaxınlaşdım, soruşdum, dedilər pulsuzdur. Amma əvvəl pulla? Belə işitmişdim, bəli, olmuşdum. Amma indi soruşdum orada mühafizəsindən, dedi ki, pulsuzdur. Elə onu danışırdı yoldaşından ki, sağ olsunlar, en azından bu da yaxşıdır. Həm görkəmi, həm də gediş də mənzərədir. Funikulyordan gündəlik istifadə edən sakinlər isə bunun istər zaman, istərsə də ciblərinə qənaət baxımından uğurlu nəqliyyat vasitəsidir. Çox yaxşı şeydir, çox gözəl rahatlıq. Çıxırsan, parka gezirsən. Sağ olsun düzəldənlər. Müşahidələrimiz zamanı funikulyordan çox az adamın istifadə etdiyini gördük. Maraqlıdır ki, bu nəqliyyat vasitələrindən istifadə edənlərin çoxu xarici vətəndaşlardır. Yerli sakinlər funikulyordan az istifadə etdiyindən onlar bu nəqliyyat vasitəsinin pulsuz olmasından xəbərsizdirlər. Elman Bakovi, Vüsal Vidadoğlu, Yurt Xəbər.